Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Ana Vətən Partiyasının sədri, parlamentin 60 saylı dairədən olan deputatı Fəzail Ağamalıdır. Biz onunla Milli Məclisin son müzakirəyə çıxardığı məsələlərdən, həmçinin Nardaran hadisələrindən, parlamentin səlahiyyətlərinin artırılması təkliflərindən və s. məsələlərdən danışacağıq. Xoş gəlmiş Fəzail müəllim. Sağ olun, xoşunuz olsun. İlk olaraq soruşum ki, parlament hazırda hansı məsələlər, hansı qanun layihələr üzərində işləyir, gündəmdə nədir? Bir neçə gündən sonra, daha doğrusu sabah ayın 18-də, dekabrın 18-də parlamentin növbəti plenar yığıncağı keçiriləcəkdir. Orada, səhv etməmişsə, 30-a yaxın qanun layihəsi təqdim olunubdur. Bu qanun layihələrin içərisində diqqəti cəlb edən bir sıra qanun layihələrinə əlavələr və dəyişiklərin edilməsidir. Eyni zamanda iki qanun layihəsi də qanun olaraq, layihə olaraq Milli Məclisin plenar yığıncağının müzakirəsinə verilir. Kifayət qədər işimiz çoxdur. Qarşıdakı dönəmdə parlamentin daha sıx iş qrafiki gözlənilir. Bəlli olduğu kimi, Azərbaycan ictimai, siyasi, iqtisadi, hüquqi sistemdə özünün yerini möhkəmləndikcə, cəmiyyətdən yeni-yeni sosial sifarişlər, çağırışlar gəldikcə, təbii ki, qanunverici yaxlara da onu uyğunlaşdırılmalıdır və bu proses xeyli müddətdən bəri, yəni uzun illərdən bəri artıq mən deyərdim ki, 2010-cu ildən daha intensiv şəkildə özünü ifadə etməkdədir və biz növbəti aylarda, daha doğrusu parlamentin yaz sesiyasında daha ciddi, daha intensiv və daha məsuldar işləməli olacaq. Bir müddət əvvəl siz təklif etmişdiniz ki, deputatların, Milli Məclisin səlahiyyəti artırılsın. Bu cür təkliflə çıxış eləmişdiniz. Səbəb kimi də göstərmişdiniz ki, əksər nazirlər deputatlardan daha geniş səlahiyyətə malikdirlər. Buna narahat olduğunuzu bildirmişdiniz. Təklifinizə hər hansı cavab gəldi mi, hər hansı bir formada? Yox, mən belə deməmişdim ki, nazirlər Milli Məclisin deputatlarından daha çox səlahiyyətə malikdirlər. Ola bilsin ki, bu fikir kontekstindən çıxarılırdı. Sadəcə olaraq, Milli Tərcüzə Nazirliyinin, keçmiş Milli Tərcüzə Nazirliyinin və onun rəhbərində duran həmin o yaramaz insanların törətmiş olduğu xoşagəlməz hallar, negatif hallar və cəmiyyəti şok vəziyyətində salan hər birimizi şok vəziyyətində salan gözləmədiyimiz bir əməllərin sahibi olanların fəaliyyəti üzə çıxandan sonra təbii ki, bunun üzərində və bunun ətrafında müzakirələr gedən zaman həm cəmiyyətdə, həm mətbuatda, həm ayrı ekspertlər tərəfindən, siyasiyyətçilər tərəfindən, eyni zamanda parlamentarlar tərəfindən də ən müxtəlif fikirlər səsləndi ki, necə etmək lazımdır ki, bundan sonra bu cür hallara yol verilməsin. Ölkə prezidenti dəfələrlə, hətta siz mətbuat işçiləri ilə də görüşəndə belə məsələni xüsusilə diqqətə çatdırıb ki, bütün fəaliyyətin üzərində ictimai nəzarət sistemi güclənməlidir. Yəni, ictimai nəzarət sistemi olanda hər bir kəs, istər deputat olsun, istər məmur olsun, aşağı orta ranklı, istər nazir olsun, istər yüksək səviyyəli məmurlar olsun, bunlardan məsuliyyət hissi daha güclü olur. Bunlar bilirlər ki, bunların üzərində artıq ictimai nəzarət sistemi var. İctimai nəzarət sisteminin həyata keçirilməsinin ən mühüm vəsilələrindən biri parlamentdir. Parlament bu funksiyada öz yerinə düşən vəzifəni daha uğurla yerinə yetirməlidir. Bunlarla əlaqədar Azərbaycan Konstitusiyasında Milli Məclisə yetərincə kifayət qədər funksiyalar verilibdir, səlahiyyətlər verilibdir. Ancaq bir sıralarda bu səlahiyyətlərin yerinə yetirilməsində problemlər var. O problemlərin aradan qaldırılması üçün mən daha açıq bir fikirlə ifadə etdim ki, biz elə etməliyik ki, nazirlər heç şübhəsiz ki, onların üzərində ciddi nəzarət sisteminin olduğunu dərk eləsinlər. Mənim bu fikrimi heç demək deyildi ki, mən hər hansı bir nazirin və nazirliyin səlahiyyətləri və funksiyalarının məhdudlaşdırılması fikrindəyim, qətiyyən. Bu, heç belə düşüncənin sahibi deyiləm. Azərbaycanın konstitusiyası var, o konstitusiya çərçivəsində hər birimiz fəaliyyətimizi göstərir, dövlətimizə töhfələr veririk. Hakimiyyətin bölgüsü var, qanunverici hakimiyyət, icra hakimiyyəti, məhkəmə hakimiyyəti. Və bunların biri digərindən asılı deyil. Bunların hər birinin konstitusiyanın səlahiyyətləri var və hər biri də öz səlahiyyətləri çərçivəsində bundan sonra da fəaliyyətlərini davam etdirməlidir.
Ancaq Milli Məclis təkcə qanunvericilik funksiyasını yerinə yetirməkdə kifayətlənmir. Eyni zamanda o qəbul etmiş olduğu qanunlara nəzarət funksiyasını da həyata keçirməlidir və bunun üzərində işini daha da gücləndirilməlidir. İldə bir dəfə mart ayının ortalarında hökumətin parlament qarşısında hesabat olur. Mən xüsus olaraq bu fikirdəyim ki, həmin hesabat daha ciddi olmalıdır. Həmin hesabata gələn hökumətin üzvləri Milli Məclisin qarşısında nə iş görüblər və buraxmış olduqları nöqsanlar üzərində səmimi şəkildə məsuldar təhqirlərə yol vermədən, qara yaxmalara, böhtanlara yol vermədən obyektiv şəkildə olduğu kimi müsbət tərəflərlə bərabər həm də çatışmaqların üzərində dayansınlar və həmin nazir də dərk eləsin və başa düşsün ki, axı bunun üzərində artıq prezidentlə bərabər həm də Milli Məclisin nəzarəti var, ictimai nəzarəti var. Digər tərəfdən, ictimai nəzarət funksiyasını yerinə yetirən ən mühüm sahələrdən biri mətbuatdır. Təsadüf deyil ki, buna hakimiyyətin dördüncü qanadı deyirlər, dördüncü hakimiyyət deyirlər. Mətbuat hansı funksiyanı yerinə yetirir əslində? Cəmiyyətdə gedən prosesləri qabardır, ya elektron kütlə informasiya vasitələri və ya yazılı mətbuat və ya telekanallar, radio. Beləliklə, Azərbaycan xalqı ölkədə gedən proseslər haqqında kifayət qədər informasiya malik olur. Bilir ki, Azərbaycanda hansı uğurlara imza atılıbdır, hansı müvəffəqiyyətlər əldə olunubdur, dövlətimizin qarşısına duran vəzifələrin yerinə yetirilməsində hansı ciddi addımlar ortalıqdadır, bununla bərabər hansı sahələrdə bizim nöqsanlarımız var. Belə olanda artıq cəmiyyətlə, dövlət arasında, cəmiyyətlə, məmur arasında bariyerlər götürülür və imkan verilir ki, yerlərdən, vətəndaşlarda özlərinin görmüş olduqları nöqsanları, özlərinin görmüş olduqları çatışmamazlıqları, bu və digər məmurun özbaşınalığını, harımlığını etmiş olduğu uğurluğun ayrı-ayrı elementlərini siz kütlə informasiya vasitələrinə çatdırsınlar, biz millət vəkillərinə çatdırsınlar və biz də əlbəttə bütün bunları dəqiqləşdirməklə, yoxlamaqla və belə bir qərara gəlir ki, artıq doğrudan da deyilən bu informasiyalar həqiqəti özündə etibə edir, artıq onu istimailəşdiririk. Və beləliklə, həmin məmur təkcə dövlət başçısının ona vermiş olduğu ehtimat çərçivəsində məsuliyyətini dərk etməklə bərabər, həm də ictimai nəzarət sistemində o məsuliyyətini biraz artırır və beləliklə, bu cür Eldar Mahmudov onun bandası kimi vəziyyət əmələ gəlmir. Dünyanın hər bir demokrat ölkəsində ictimai nəzarət çox ciddi bir institut kimi fəaliyyət göstərir. Mən də istəyirəm ki, Azərbaycanda da ictimai nəzarət institutu bütün gücü ilə işləsin. Yeri gəlmişkən, parlament idarəçilik sisteminə keçidlə bağlı da müəyyən təkliflər səslənir zaman-zaman. Sizcə, indiki dönəmdə Azərbaycan üçün parlamentin respublika nə dərəcədə əhəmiyyətli ola bilər? Mən bunun tərəfdarı deyiləm. Əvvəla dünyanın ayrı-ayrı ölkələrini götürəndə, ayrı-ayrı sistemlərinə nəzər salanda, onu saçürü yeləyəndə, əlbəttə, prezidentlik üsul idarəsi, prezidentin respublika daha uğurlu bir sistemdir. Burada çevrilik var, burada ölkənin idarə olunmasının mərkəzləşmiş bir sistemi var. Burada deməli, komanda fəaliyyətinin bütün elementləri özündə daha çevik şəkildə ifadə olunur. Bir sözlə, mən parlamentin respublikanın tərəfdarı deyiləm. Mən respublika prezidentin əlbəttə tamamilə tərəfdarlarından biriyəm, həm də ardıcıl tərəfdarlarından biriyəm. Mövqeyimdə hər hansı bir dəyişikliyi heç zaman düşünmürəm ki, dəyişə bilərəm. Çünki ən azı prezidenti respublikanın Azərbaycana vermiş olduğu uğurlar göz qabağındadır və ən ağır nəticələr isə 1908-20-ci illərdəki parlament respublikanın talihi, eyni zamanda orada gedən o diskussiyalar, yaranmış olan vəziyyət, hökumət böhranının yaranması, dəfələrlə hökumət böhranının yaranması nəticəsində yenidən hökumətin seçilməsi və ya bugün Türkiyədə nələr baş verir, hökumət özünü formalaşdıra bilmir, lazımi səslər toplaya bilmir, dövlətə nə dərəcə ziyan dəyir, onun imicinə nə dərəcə zərbələr vurulur, nə qədər vəsait sərf olunur və s. Bütün bunların hamısını ölçüb biçəndə mən bir daha təkid edirəm,
parlament respublikaya daha çox mənfi münasibət edirəm. Daha bir mənalı daha çox yox, bir mənalı mənfi münasibətim var. Prezident respublikanı mən daha üstün idarəsi sistemi kimi qəbul edirəm. Lakin bununla bərabər mən dəfərlə mətbuatda fikirlərimi ifadə etmişəm ki, məncə bizdə parlament üzvlərinin sayı artırılmalıdır. İstənilən ölkə ilə götür müqayisə edəndə həm əhalinin sayına görə, həm digər meyarlara görə Azərbaycanda bu gün deputatların sayı azdır. Məncə növbəti illərdə biz parlamentin üzvlərinin sayını artırmaq, eyni zamanda mən həm də bunun tərəfdarlarından biriyəm ki, biz həm majoritar, həm də proporsional seçki sisteminə keçsək daha yaxşı olar. Bunların hər birinin özünə məxsus üstünlükləri var. Majoritar sistem fərqlərlə, namizədlərlə seçkilər arasında birbaşa təması müəyyənləşdirən, onu həll edən və beləliklə seçkilərlə deputatlar arasındakı münasibətlərin daha işgüzar şəkildə qurulmasına ciddi tövbələr verirsə, majoritar sistem də mahiyyət etibarilə siyasi sistemdə partiyaların yerini və rolunu daha da gücləndirə bilir, siyasi partiyaların inkişafına geniş imkanlar açır. Onu da bu cəhətlər nəzərlik, mən həm də onun tərəfdarlarından biriyəm ki, gələcəkdə ölkəmizdə konstitusiya dəyişikliyi edilərək həm parlamentdə təmsil olunan deputatların, millət vəkillərinin sayı artırılmalıdır, həm də qarışıq seçki sisteminə keçsək, məncə bundan cəmiyyətimiz udmuş olar. Siz bayaq adlandırdınız, Milli Təhlükəsizlik Nazirliyində o baş verən olaylarla bağlı fikrinizi ifadə edəndə onları banda adlandırdınız. Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov seçkidən bir qədər əvvəl, parlament seçkisindən bir qədər əvvəl vəzifədən qovuldu. Bundan sonra orada həbslər başladı, kütləvi işdən çıxarılmalar baş verdi, amma Milli Təhlükəsizlik Naziri, yəni həmin bandanın başçısı hesab eləmək olar məntiqlə, o hələ də azadlıqdadır. Sizcə nə səbəbdən Eldar Mahmudov həbs edilmir? O həmin qurumda baş verənlərdən xəbərsiz ola bilərmi? Mən əvvəla mən deyərdim ki, Eldar Mahmudov və onun ətrafında bir qrup sözün həqiqi mənasında oğru buldur və bütün mənəviyyatını itirmiş bu insanları o sahədə işləyən çox sayılı, çox milli insanları yeniləşdirmək olmaz. Keçmiş MTN-də kifayət qədər vətənini, dövlətini sevən, namuslu, vicdanını və dövlətinə sədaqətlə xidmət edənlə yetərincə kifayət qədər insanlar var. Sadəcə olaraq, Eldar Mahmudov o vəzifəyə təyin olunandan sonra ona göstərilən ehtimaddan sui istifadə edərək özünün ətrafına həmin bandanı yığa bildi və bu bandada faktiki olaraq artıq indi görün nələr kütlə informasiya vasitələrindən verilən açıqlamalara, ayrı-ayrı insanların vermiş olduğu açıqlamalarda onların başına nələr gətirilib, onlara hansı işgəncələr verilib kimi faktları oxuyanda sözün həqiqi mənasında adam dəhşətə gəlir ki, necə olub ki, belə olur. Doğrudan da təsəvvür olunmaz bir mənzərənin üzdə dayanırsan ki, sənin təhlükəsizliyi, qayxısına qalan təhlükəsizlik keçində duran bu generallar, bu yaramazlar bu cür qanunsuzlarla məşğul olublar və insanlara bu cür işgəncələr veriblər. Nə üçün? Varlanmaq üçün. Təbii ki, varlanmaqdan başqa onlar digər mənəvi gerçək əməllərlə məşğul olublar. Ola bizim ki, onların hədəfləri daha uzağa gedib, hakimiyyət məsələləri, hakimiyyətə gəlmək, hakimiyyət ələ keçirmək, bu kimi planları da ola bilər. Mən bunu qətiyyən istisna etmirəm. Ona görə də artıq indi verilən məlumata görə 19 nəfər həbsdədir. Hələ həbslərin bundan sonra da olacağı istisna olunmur. Və mən bir neçə müddət yadıza gəlirsə bu Cahangir Hacıyevlə bağlı Beynəlxalq Bankın keçmiş müdürü ilə bağlı o vəziyyət əmələ gələndə o azadlıqdaydı. Çoxlar deyirlər ki, bunu tutmayacaqlar, həbs olunmayacaq, bunun haqqında cinayət işi açılmayacaq. Mən açıqlamada söylədim ki, hər şeyin vaxtı var. Ola bilməz ki, Beynəlxalq Bankda bu cür əməliyyatlar geçsin, bu cür pullar dağıdılsın, mənimsənilsin və buna birbaşa məsuliyyət daşımalı olan Cahangir Hacıyev bütün bu qanunsuzları törətməkdə kənarda dayanaraq məsuliyyətə cəlb olunması. Bu mümkün deyil, çünki məntiq onu tamamilə inkar edir. İndi də o fikirdəyim ki, Eldar Mahmudovun həbsxanadan kənarda qalmasını məntiq tamamilə inkar edir. Hadisələrin gedişi nəticə itibarilə onun da istintaqa fəal şəkildə cəlb olunması və onun haqqında da istintaqın açılmasını bir mənalı şəkildə ortalığa qoyur.
Cahangir Hacıyevdən danışdınız. Cahangir Hacıyevlə bağlı məsələlər ortaya çıxartdı ki, külli miqdarda dövlət vəsaiti mənimsənilib. Üstəgəl Eldar Mahmudovla bağlı məsələlər, həbslər göstərdi ki, dövlətin təhlükəsizlik strukturlarında çox sayda ciddi problemlər var. Sizcə dövlət dağılır mı? Bu məmurlar dövləti dağıtmağa cəhd edirlər və dağıdırlar mı? Yox, bu mümkün deyil. Artıq Azərbaycan dövləti oturmuş dövlətdir. Kifayət qədər güclü dövlətdir. Regionun lider dövlətidir. Artıq beynəlxalq aləmdə Azərbaycan özünü nüfuzu ilə sahib seçilən dövlətlərdən biridir. Bir neçə il bundan qabaq xatırlayırsınız isə Azərbaycan Birləşmiş Millətlər Təşkilatında 155 ölkənin dəstəyini alaraq Təhlükəsizlik Şurasının 2 illik geri daimi üzvü seçildi. Bu elə belə deyildi. Bu Azərbaycanın qazanmış olduğu beynəlxalq nüfuzun ifadəsi idi. Və bu gün Azərbaycan təkcə regional deyil, beynəlxalq xarakterli layihələrin geopolitik, geoiqtisadi layihələrin təşəbbüskarı və fəal iştirakçılarından biridir. Bu yaxınlarda Çinlə Avropanı birləşdirən Dəmir İpək yolunun açılışının ilk qatarı Gürcüstanda qəbul olundu və bunun təşəbbüskarı məsələn, Azərbaycan dövlətdir. Azərbaycan dövləti şərqlə qərb arasında, şimalla cənub arasında çox keçid dövləti olan bir dövlət kimi böyük nüfuza malikdir. Lakin təbii ki, Eldar Mahmudov və onun bandası o sistemə ləkə saldı. O sistemin imicini ləkələdi. Hər birimizə ürək ağrısı verdi. Hər birimizi narahat etdi. Hər birimizə doğrudan da mən deyərdim ki, izahı mümkün olmayan, xoşa gəlməz düşüncələr ortalığa qoya bildi və biz çox böyük narahatçılıqla keçirdik və mən ömrümdə düşünə bilməzdim ki, ölkənin Milli Təhlükəsizlik Naziri bu cür əməllərlə məşğul ola bilər. Bu mənim heç zaman ağlıma gəlməzdi. Kimcə mənə desəydi, mən onun təbii ki, düşüncəsinə bağlı şübhə ilə yanaşardım. Ancaq bu oldu. Bu oldusa, bu demək deyil ki, Azərbaycan dövləti zəifdir, Azərbaycan dövləti dağılır. Yox, əslində Azərbaycan dövlətinin gücüdür ki, bu cür bandada artıq bir şey eləyə bildi. Bu ölkə prezidentinin gücünün ifadəsidir. Bu ölkə prezidentinin Azərbaycan dövlətinin əlbəttə digər strukturlarının daha fəal, daha dövlətə sədaqətli, daha peşəkar işləməsinin məntiqi nəticəsidir ki, hər kəsə nəzarət eləyən bir nazirliyin başında duran artıq özünün qanunsuz əməlləri ilə ifşa olundu və bugün artıq ev dustağı şəklində ağır bir həyat keçirir. Bu dövlətin gücüdür. Əslində mən deyərdim ki, onların ifşa olunması Azərbaycan dövlətinin gücünü bir mənalı şəkildə bir daha ortalığa qoydu. Fəzai müəllim, sizcə ifşa olunmayan bu cür bandalar qalır mı? Necə ehtimal edirsiniz? Məsələn, bir müddət əvvəl Hacı Məmmədov, bir neçə il əvvəl Hacı Məmmədov məhkəməsində demişdi ki, mən xırda bir fiquram, məndən daha böyükləri azadlıqdadır. Və bir neçə il sonra MTN-də baş verənlər bunu dolayısından təsdiqi deməkdir. Sizcə qalır mı hələ elə bir bandalar ki, dövlətin tərkibində hələ ifşa olunmayıb? Ehtimallar mı? Bunu deyə bilmərəm. Belə bir ehtimaldır, mən ağlıma gətirmirəm. Ancaq mənə belə gəlir ki, hər bir dövlət məmuru baş vermiş olan olaydan nəticə çıxarmalıdır. Və ölkə prezidentinin dəfələrlə etmiş olduğu xəbərdarlıqlardan ciddi nəticə çıxarmalıdır. Və ölkə prezidenti bir daha bütün Azərbaycan xalqına və bütün məmurlara, hər kəsə sübut elədi ki, nümayiş etdirdi ki, kim öz səlahiyyətlərindən sui-istifadə edərsə, kim qanunsuzlara yol verərsə, o qanun qarşısında kimliyindən asılı olmayaraq cavab vermək olacaqdır. Mənə belə gəlir ki, bu konkret fakt hər bir dövlət məmuru üçün örnək olmalıdır. Onlar ciddi bundan nəticə çıxarmalıdırlar, dərs götürməlidir. Olmasa, təbii ki, Azərbaycan dövləti var, onun müfavirik strukturları var və ortada ölkə prezidentinin iradəsi var. Və yeri gəlmişkən artıq Milli Təhlükəsizlik Nazirliyinin çox ölkə prezidentini çox düzgün olaraq, mən belə düşünürəm ki, bu addım ataraq MTN-in ləvqi ilə bağlı etmiş olduğu sərəncamı tamamilə doğru olaraq belə bir sərəncam verdi və artıq Milli Təhlükəsizlik Nazirliyi iki müxtəlif strukturlar altında biri ölkənin təhlükəsizliyi ilə, o birisi isə kəşfiyyatı ilə bağlı qurumlarda artıq dövlətimizin onların üzərinə qoyulmuş olan və
vəzifəni yerinə yetirəcəklər və onların rəisləri də, onların rəhbərləri də kifayət qədər peşəkar, mən bildiyim qədər onların məsələn bəzilərini onların içərisində tanıdığım adamlardan adamlar da var və bilirəm ki, onlar dövlətə çox sədaqətlidirlər. Xüsusilə Mələtovun Azərbaycan qarşısında, dövləti qarşısındakı xidmətləri hər kəsə bəllidir. O, milli qəhrəman kimi yüksək bir adada layiq görülür. Və ümidvaram ki, bundan sonra o öz üzərində düşən vəzifəni yerinə yetirəcək və həmin sistemin üzərinə vurmuş olan ləkənin ağır da olsa, çətin də olsa, o ləkəni tamamilə silib atacaq və bir daha həmin quruma Azərbaycan dövlətinin, Azərbaycan xalqının yüksək etimadını təmin edəcəkdir. Əks təşviyyatla bağlı Orxan Süleymanov da səhv etmirəmsə, onun özündə mətbuatda ayrı-ayrı şəxslər tərəfindən bir peşəkar kəşfiyyatçı kimi deyirlər. Ümid varam ki, o da ölkə prezidentinin etimadını doğulacaq və onun üzərinə qoymuş olan vəzifəni o məsuliyyətlə dərk edərək xalqımıza, dövlətimizə sədaqətlə xidmət edəcəkdir. Fəzail müəllim, Nardanan olaylarında belə bir olayların səbəbi olaraq belə bir amil də irəli sürüldü ki, bəs radikal dini qruplaşmaların önə çıxmasının, fəallaşmasının səbəbi hakimiyyət tərəfindən müxalif cinahın zəiflədərək sıradan çıxarılmasıdır. Yəni bir səbəb kimi bunu göstərdilər. Sizcə bu doğru səbəbdirmi? Yox, mən deyəməzdim ki, dini radikalizmin üzə çıxması Nardanan hadisələri fonunda ortada olması müxalifədə qarşı təpkilərin məntiqi nəticəsindən gəlir. Mən belə düşünməzdim. Bu gün Azərbaycanda müxalifət partiyaları üçün normal şərait var, normal imkanlar var. Sadəcə olaraq müxalifət zəifdir, müxalifət dağınıqdır, səpələnib. Müxalifətin özlərinin arasında biri digərini qəbul etməmək tendensiyası var. Və müxalifətin bəzi qanatları bugün Milli Məclisdə təmsil olunurlar və bir müxalifət partiyaları olaraq öz funksiyalarını müxalif olaraq yerinə yetirməkdədirlər. Cəmiyyətin çatışmayan cəhətlərinin üzərində dayanaraq ona tənqidi fikirlərini ifadə edirlər. Müxalifətin əgər başqa bir qanadı, radikal qanadı varsa, dağıdıcı qanadı varsa, siyasi ekstremizmi öz fəaliyyətində əsas götürən qanad varsa, onların fəallığının zəifləməsi səbəblərini hakimiyyətdə iqtidarda axtarmaq lazım deyil. Sadəcə olaraq bu gün Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı nə siyasi ekstremizmi qəbul edir, nə də dini ekstremizmi qəbul edir. Azərbaycan xalqının ruhunda ekstremizmi yad elementdir. Azərbaycan xalqı bildiyiniz qədər tolerantlıdır, dözümlüdür, təmkinlidir. Cəmiyyətin inkişafında radikallığın, dağıdıcılığın inkişafını qəbul etməyən, o çarşıra qoşulmayan bir xalqıq biz. Ədalətli, bütövlə olaraq, xalq olaraq, millət olaraq biz haqqın, ədalətin yanında olan bir millətik, bir etnosuq. Ona görə də bugün xalq görür ki, ölkə prezidenti xalqın bütün sosial sifarişlərini və çağırışlarını böyük uğurla həyata keçirir. Haqlı olaraq o artıq prezidentin yanındadır. O bir tərəfdən görür ki, siyasi ekstremizm özündə ehtiva edən bəzi müxalifət partiyaları ölkəni dağıtmaq, anti-Azərbaycan qüvvələrinin yanında yer almaqla Azərbaycanın uğurlarının üstünə xətt çəkməyə çalışırlar. Misal üçün, Eurovision mani festivalında gəlib də ölkəmizdə bu mani festivalı keçir. Bunun nəyi pisi ki? Niyə buna qarşı gedirsən? Niyə bunun ən müxtəlif şəkildə Azərbaycana gələn o müğənniləri siyasiləşdirməyə çalışaraq o mahnıdan əvvəl müxalifətin istədiyi bir şüarla çıxış etməlidir? Və yaxud da ki, birinci Avropa oyunları ərəfəsində Azərbaycan o radikal müxalifəti hansı hoqqalardan çıxmadı? Anti-Azərbaycan... Onlar radikal müxalifəti demək. Bəli, Milli Şura mən nəzət duram, Azərbaycan Xalq Şəbəsi Partiyasını nəzət duram. Onlar anti-Azərbaycan qüvvələrinin yanında yer aldılar. Onlar indi deyəndə deyirlər ki, siz niyə bizə erməni deyirsiniz? Biz sizə erməni demirik. Sonra deyir ki, ermənilərlə bir sıradasınızsa, deməli ermənilərin siyasətinə xidmət edirsinizsə, onda adınızı özünüz qoyun. Fəzal müəllim. Ona görə də dini ekstremizmi də cəmiyyətin narazılığından və narazılığından doğan bir hal deyil. Bu, xaricdən, Azərbaycanı istəməyən,
anti-Azərbaycan qüvvələrinin ən müxtəlif layihələrindən biridir. Vaxtı ilə siyasi ekstremizmin müstəvisində həmin partiyaların imkanlarından istifadə elədilər. Gördür, alınmır. Azərbaycanı dağıtmaq üçün, Azərbaycanı Liviya, Suriya, Yəmənə döndərmək üçün gördür, o alınmır. Sonra yadınıza gəlirsə, sosial şəbəkələrdən istifadə elədilər. Bir əsgər ölümü ilə bağlı, Allah rəhmət eləsin, təbii ki, hər bir faciə bizim, hər birimizin faciəsidir. Onunla bağlı sosial şəbəkələrdən çağrışlar edildi, meydanlara çıxdılar, o da alınmadı, bir şey alınmadı. Yəni, qarşılıq alınmadı, Liviya variantı, Suriya proyekti reallaşmadı. İndi niyə keçdilər? Keçdilər talihin ixtiyarına, üzərinə. Talih arxasında Azərbaycanın bayrağı, önündə Azərbaycanın bayrağı haqq, ədalət deyərək dini radikalizmi təbliğ edir və ətrafına silahlı insanlar yığır. Deməli, silahlı insanlar yığmaqla, ətrafına bu insanları toplamaqla Azərbaycana İslam dövləti yaradacaq deyərək meydana çıxmaqla Azərbaycanın konstitusiya quruluşunu dəyişmək niyyətini güdürlər. Bu artıq dini inanc üzərində insanların narazının özündə ehtiva edən davranış deyil. Bu birbaşa konstitusiya quruluşuna qarşı silahlı yolla gedərək konstitusiya quruluşunu dəyişmək və Azərbaycanın İslam dövlətini yaratmaqdır ki, bu da əlbəttə bir daha təkid edirəm, xaricdə fəaliyyət göstərən anti-Azərbaycan qüvvələrinin hazırlamış olduğu layihələrdən biridir. Ona görə də bu da artıq ifşa olundu və nəhayət Nardaran orta əsrlər dövründən müasir Azərbaycana qovuşmağa başlayır. Orada artıq orta əsrlər dövrünün adət-ənənələri, davranışları, həyat tərzi neçə illərdir ki, yaşamaqdaydı. Nardaran Azərbaycan böyük sürətlə inkişaf edirdi. Dünyanın ən üstün dəyərlərinə qovuşurdu. Nardaran bütün bunlardan kənardaydı. Sonra Nardaran da artıq bütün Azərbaycan dövləti ilə, Azərbaycan xalqı ilə bərabər düşünürəm ki, bu inkişafın tamamilə içərisində olacaqdır. Gözləyək. Son olaraq soruşum. Siz dövlət başçısı İlham Əliyevi fəal şəkildə dəstəkləyən bir deputatsınız. Hətta zaman-zaman sizə hakimiyyət yönlü bir partiya kimi yanaşırlar və bu da sizin xətinizə dəyir. Dövlət başçısından bağlı ondan artıq kitabın müəllifisiniz. Sizcə Ana Vətən Partiyasının YAPA birləşməsi üçün nə çatışmır? Mən bəli, bir mənə olaraq ölkə prezidentinin ən fəal tərəfdarlarından biriyəm və onun prezidentliyi uğrunda aparmış olduğu mübarizənin içərisində yer alan bir siyasətçiyəm. 2003-cü ildə ölkə prezidentinin İlham Əliyevin ilk prezidentliyə namizədini irəli sürən bizim partiya oldu. 1999-cu ildə mənim redaktorluğumla İlham Əliyev haqqında ilk kitab çıxdı. İlham Əliyev böyük siyasətdə reallıq və perspektivlər. Ondan sonra da daha 12 kitab bıraxdıq. Mənim redaktorluğum altında birbaşa İlham Əliyevin siyasi fəaliyyətinin bütün tərəflərini özündə ehtiva edən 12 cildli kitab bıraxıldı. Və hadisələrin gedişi göstərdi ki, biz seçimimizdə səhv eləməmişik. İlham Əliyev ən istedadlı, yüksək potensiala malik olan Azərbaycan dövlətini daha böyük uğurlara imza atmasını təmin edən müasir dəyərləri, lider dəyərlərini, idarəçilik sisteminin bütün üstün keyfiyyətlərini özündə cəmləşdirən dövlət xadimidir. Bu dövlət xadiminin siyasətini müdafiə etmək vətəndaşın mövqeyidir. Mən deyək, siyasi partiyanın bir sədr olmasaydım da, Ana Vətən Partiyasını bir kənərə qoyaraq və vətəndaş olaraq yenə də heç şübhəsiz ki, seçimim İlham Əliyev olardı. Çünki Azərbaycan dövlətini elə adam idarə etməlidir ki, o bu idarə etmək keyfiyyətlərini özündə cəmləşdirsin. İlham Əliyev ötüb keçən zaman kəsində bunu bir mənalı şəkildə təsdiq etdi və onu artıq bugün liderliyi dünya səviyyəsində qəbul olunur. Və İlham Əliyev hansı bir beynəlxalq təşkilatlarda, hansı bir ciddi tədbirlərdə iştirak edirsə, artıq İlham Əliyev tək Azərbaycan dövlətinin başçısı, prezidenti kimi deyil, həm də dünyanın salib seçilən dövlət başçılarından, liderlərindən biri kimi qəbul olunur.
Azərbaycan bugün dünyanın çox ciddi siyasi diskussiyalar, sivilizasiyaların qovuşub birləşdiyi bir ölkə imicini də qazanıbdır və bu imicin qazanmasında ölkə prezidentinin əlbəttə çox müstəsna xidmətləri var, bu qəbul edilməlidir. Və bütün bunlara əsaslanaraq, mən bugün bir vətəndaş olaraq da yenə də bundan sonraki illərdə də İlham Əliyevin Azərbaycan dövlətinin başına durmasının ən fəal tərəfdarlarından biriyəm, çünki dövlətimi və vətənimi sevənlərdən biriyəm. Qaldı ki, Yeni Vətən Partiyasının, Ana Vətən Partiyasının birləşməsinə mən düşünürəm ki, buna ehtiyac yoxdur. Biz, bəli, Yeni Vətən Partiyasının çox ciddi xarakter daşıyan fundamental prinsipləri ilə, deməli, bizim fundamental prinsiplərimiz, təməl prinsiplərimizin üstə düşdüyü məqamda kifayət qədərdir. Lakin, heç zaman mən istəməmişəm ki, Ana Vətən Partiyasının, Yeni Vətən Partiyasının tamamilə bir tərkib istəyici kimi, tamamilə onun bütün Yeni Vətən Partiyasının xəttinin bütün tərəflərini eyni zamanda Ana Vətən Partiyası da olduğu kimi aparır. Bu, əlbəttə, düzgün olmazdı. Ana Vətən Partiyasında özünün yanaşmaları var. Elə yanaşmalar var ki, o, bugün Yeni Vətən Partiyasında onun nizamnaməsində yoxdur. Misal üçün, bir məsələni demək istəyərdim. Biz bütün Azərbaycan uğrunda mübarizə aparan siyasi partiyaq. Bu siyasi partiya 1990-cı ildə yaranandan proqramında bir nömrəli və sonra qoyub ki, Azərbaycan bütün tarixi torpaqlarında müstəqil, demokratik, güclü bir dövlət qurmalıdır. Biz partiyolluq 410 min kvadrat kilometrdə Azərbaycan dövlətçiliyinin bərpasının tərəfdarıyıq. Tamam. Bu düşünürəm ki, elə bir müqəddəs arzudur ki, ən azı bu müqəddəs arzuya görə yolumuzu davam etdirməliyik. Tamam, təşəkkür edirəm ətraflı və maraqlı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız deputat Fəzail Ağamalı idi. Biz onunla bəzi məsələləri müzakirə etdik. Siz müzakirə etdiyimiz məsələlərə məhz onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.